Beləliklə, davam edirik. Birinci fəslin 9-cu bəndi, 6-cı dərs. Nazvanov yazır. Bugün məşq səhnədə keçirilirdi. Mən kulislərin ecazkar həyacına gətirən mühitinə bel bağlayırdım. Ancaq nə gördüm? Gözlədiyim gür işıqlandırılmış rampa, qarışıqlıq, üst-üstə qalanmış dekorasiyalar, əvəzinə yarımqaranlıq, sakitlik, boşluq gördüm. Nəhəng səhnə açıq və boş idi. Yalnız rampanın yaxınlığında gələcək dekorasiyanın konturunu ümumi şəkildə təsvir edən bir neçə Viyana stulu vardı və sağ tərəfdə üstündə 3 elektrik lampası yanan bir dirək qoyulmuşdu. Səhnəyə çıxan kimi qarşımda səhnə portalının böyük ağzı göründü. Onun ardınca isə sonsuz dərəcədə dərin, qaranlıq məkan açıldı. Mən ilk dəfə idi ki, səhnədən tamaşa salonunu pərdə açıq olarkən boş və adamsız görürdüm. Haradasa oralarda mənə elə gəldi ki, çox uzaqda abajurun altında elektrik lampası yanırdı. O, stolun üstündəki ağ kağız vərəqlərini işıqlandırırdı. Kiminsə əlləri hər şeyi yazmağa hazırlaşırdı. Elə bilim, mən bütünlüklə məkanda əridim. Kimsə qışqırdı, başlayın. Mənə Viyana stulları ilə dövrələnmiş Otello'nun xəyali otağına daxil olmağa və yerimdə oturmağa təklif olundu. Mən oturdum, lakin öz mizansenimin tələb etdiyi stulda yox, başqa stulda oturdum. Müəllif olaraq öz otağımın planını tanımadım. Hansı stulun nəyi təsvir etdiyini başqaları mənə izah etməli oldu. Xəyali özümü stullarla əhatə olunmuş kiçik sahəyə yerləşdirə bilmədim. Xeyli diqqətimi ətrafımda baş verənlərə toplamağı bacarmadım. Özümü yanımda dayanmış Şustova baxmağa məcbur etmək çətin idi. Yanaşı duran Şustova baxmağa özümü məcbur etməyə mənə çətin idi. Diqqətimi cəlb edən gah tamaşa salonu idi, gah da səhnəyə yaxın otaqlar, emalatxanalar. Orada bizim məşqlərimizdən asılı olmayaraq həyat davam edirdi. Adamlar gedib gəlir, hansısa əşyaları daşıyır, mişarlayır, taqqıldadır, mübahisə edirdilər. Bütün bunlara baxmayaraq mən qeyri-şuuri danışmağı və hərəkət etməyi davam etdirirdim. Əgər uzun sürən ev məşqləri nəticəsində vəhşi adamı oynamaq üçün istifadə etdiyim üsullar, mətin, intonasiyalar beynimə yerinməsəydi, mən elə ilk sözlərdən sonra dayanıb qalardım. Lakin axırda elə belə də oldu. Bunun təqsiri suflörda idi. Mən ilk dəfə bildim ki, bu cənab aktyorun dostu deyil, çox pis ara qarışdırandır. Zənnimcə o suflör yaxşı suflördür ki, bütün axşamı susa bilir, çətin vəziyyətdə isə qəflətən artistin yadından çıxan təkcə bir sözü deyir. Lakin bizim suflörümüz həmişə fasiləsiz donquldanır və aktyorun həddindən çox mane olurdu. Aktyora həddindən çox mane olurdu. Həddindən artıq cəmfəşalınlıq göstərən bu köməkçinin əlindən bilmirsən, hara qaçasan, canını necə qurtararsan, onun səsi sanki qulağından keçib birbaşa ürəyinə girir. Nəhayət o mənə qalib gəldi, mən çaşdım, dayandım və ondan xahiş etdim ki, mənə mane olmasın. Bu bənddə biz nəyi qeyd etməliyik? Onu ki, dilitant səviyyəsində hələ ki qalan Nazvanov artıq özü üçün fikirləşib tapmış mizanseni burada görmək istəyir və ondan ilhamlanmaq istəyir. Yəni ki, yenə də biz onu görürük ki, Nazvanov daxildən deyil, zahirdən hansı əşyalardan ilhamlanmaq istəyir. Lakin bir dənə səhv etdikdə, yəni ki, nəzərdə tutduğu stola oturmadan, digər stola oturanda artıq hər şey çaşdırır və artıq kənardan müdaxilə etməyə ehtiyac yaranır və ona kömək edib təklif edirlər ki,
nə cür başlasın və s. və s. Və yalnız bundan sonra o başlayır və yenə də əslində artıq özü üçün fikirləşib tapmış o ştamplarla, hansısa texniki üsullarla, onlarla çalışır bu rolu oynasın. Və əslində ona hər şey mane olur, ətrafda olanlar hər şey mane olur. Hətta onun partnyoru Şustov, Yago rolunda çıxış edən Şustovdur həmin səhnədə. Ona faktiki mane olur, ona görə də o çalışır ona baxmasın, çünki Şustov sanki onun deməli fikrindən, onun qabaqcadan deməli nəzərdə tutduğu mizansından sanki yayındırır. Çünki Şustov evdə yox idi, evdə o tək idi və burada artıq evdə olmayan əşyalar və yaxud canlılar artıq Nazvanova kömək yox, mane olurlar. O burada deyir ki, mən qeyri-şuuri danışmağı və hərəkət etməyi davam etdirdim. Biz bilirik ki, əslində şuur, düzdür, biz bunu sonradan oxuyacaq, biləcəyik. Ancaq qabaqcadan demək lazımdır ki, əslində şuur yaradıcılıq prosesində vacib rol olsa da, əslində şuur əsl yaradıcılığı, belə deyək, yaradıcı materialı, belə deyək, yaradıcı materialın hazırlanmasında o hazırlıq deməli dövründə deməli vacib rol oynayır. Yəni ki, düzdür, burada da təhtər şuur var və s. və s. ancaq aparıcı rol oynayan ilkin yaradıcı prosesdə şuurdur. Lakin artıq materialın yaradılmasında şuur çəkilir kənara və təhtər şuur əsas rol oynayır. Burada sanki Nazvanov məhz artıq materialı yaradarkən deyir ki, mən qeyri-şuuri danışmaq və hərəkət etməyi davam etdirdim. Lakin əslində o qeyri-şuuri danışmaq və hərəkət etmək yenə də daxildən məhz indi, eksprompt, intuitiv şəkildə gəlmir. O, onun deməli, artıq bu qeyri-şuuri şəkildə keçirdiyi şuurlu şəkildə tapdığı mizansenlərdir ki, onları o hiss etmir, o yaşamır. Sadəcə, deməli, şuurla özü üçün müəyyənləşdirib ki, bax, bunun dekorasiyası bu cür olacaq, bunun ətrafında olan əşyalar bu cür olacaq, bu cür hərəkət edəcək, bu cür danışacaq və s. Yəni, bunun hamısını yəni, şuurlu şəkildə o hazırlayır və şuurlu şəkildə hazırladığını o hiss etmir, sadəcə çalışır yaddaşında saxlasın və sonra da artıq qeyri-şuuri şəkildə həmin yaddaşını deməli üzə çıxardır. Əslində isə əsl incəsənədə biz də sonra bunun haqqında danışacağıq. Əsl incəsənədə mahiyyət ondadır ki, sən hər şey şuurlu şəkildə hazırlayırsan, ancaq sonra onu artıq başlayırsan yaşamağa. Daxildən gəlir bütün o hərəkətlər, deyilənlər, sən onu yaşayırsan. Həmin vəziyyətdə, həmin rolda olarkən ancaq sən özünü yaşayırsan. Özündəki o egonu ki, bərabərdir həmin deməli obraza, həmin obrazlara, misal üçün rejissor üçün və yazıcı üçün həmin təklif olunan vəziyyətə və s. və s. Və sözsüz ki, əgər bu daxildən gəlmirsə, əgər bu həqiqi intuitiv təhtəşuri deməli yaradıcılıq deyilsə, sözsüz ki, hər bir kəs mane ola bilər. Və burada biz görürük ki, suflör Nazvanov mane olur. Düzdür, o haqlıdır ki, suflör deməli yalnız hansısa müəyyən vəziyyətlərdə gördükdə ki, aktyor hansısa sözləri və ya hansısa hərəkəti yadından çıxardıb,
ona kömək etməlidir. Ancaq yenə də peşəkar deməli aktyor və yaşanma deməli səhnədə yaşayan aktyor sözsüz ki, ona heç kəs əslində mane ola bilməz. Və o yaşadığını yaşayacaq, baxmayar ki, suflör nəsə deyir, baxmayar ki, deməli, zalda nəsə olur, baxmayaraq ki, ətrafdan nəsə baş verir. O, deməli, daxildə gördüyünü, hiss etdiyini yaşamağa davam edəcək. Deməli, 10-cu bənd, 7-ci dərs. Budur, səhnədə ikinci məşq. Burada Nazvanov deyir səhnədə və burada bu məsələni qeyd etmək lazımdır ki, söhbət peşəkar səhnədən gedir. Söhbət peşəkar, teatrın peşəkar səhnəsindən gedir. Və bu da çox vacibdir ki, faktiki Stanislavski bununla metodikanı göstərir bütün müəllimlərə, aktyorların, rejissorlarla işləyən müəllimlərə ki, siz artıq birbaşa, artıq 7-ci dərsdə artıq ikinci məşqi keçirməlisiniz peşəkar səhnədə. Baxmayaraq ki, bunlar hələ ki dilitantdırlar, bunlar ancaq indi başlayıblar, bunlar faktiki hələ ancaq başlayıblar nəyəsə keçməyə, yəni bunlar hələ dilitantizm səviyyəsindən də çıxmayıblar. Ancaq gələk artıq peşəkar səhnədə bunlar məşq eləsinlər, o səhnəni hiss etsinlər. Deməli, Nazvanov deyir, budur, səhnədə ikinci məşq. Teatra səhər tezdən gəldim və tezliklə, təklikdə geyinmə otağında yox, səhnənin özündə, hamının yanında işə hazırlaşmağı qərar aldım. Orada iş qaynayırdı. Bizim məşqlərimizdən ötürü dekorasiya quraşdırır və lazım olan şeyləri gətirirdilər. Hazırlaşmağa başladım. Hər şey normaldır, hər şey yaxşıdır. Yəni ki, artıq Nazvanov tələbə deməli, məsuliyyət hiss edir, qabaqcadan gəlir, istəyir tək o səhnəni hiss etsin, səhnədə məşq etsin. Bu, hər şey çox gözəldir. Hazırlaşmağa başladım. Hökm sürən qarmaqarışıqlıq içərisində evdə məşq zamanı öyrəşdiyim rahatlığı axtarmaq mənasız bir iş olardı. Hər şeydən əvvəl mənim üçün yeni olan, əhatə edən şəraitə alışmaq lazım idi. Yenə də bax, bu nədən irəli gəlir ki, biz sonra bunu oxuyacaq ki, o deməli, Nazvanov yenə də təkrarlayıram ki, məhz evdə yaratdığı mühitə uyğun deməli, hər şey fikirləşib və hər şeyə öyrəşib və o mühit dəyişən kimi artıq o sanki özünü itirir. Və ona görə tez gəlir teatra və peşəkar səhnə çıxır ki, bu alışdırsın, yəni ki, evdə öyrəşdiyini burada tapsın. Nəyə görə bu problemdir hələlik bunun üçün? Çünki o başa düşmür ki, hələ ki, evdə, dəhlizdə, küçədə, peşəkar səhnədə və ya həvəskar səhnədə ondan asılı olmaraq sən öz daxili aləmində əslində nə isə yaradırsan. Əsl yaradıcılıq odur ki, sən daxili aləmində yaradırsan və onu daxili aləmində yaratdığını göstərirsən. Hələ ki, buna gəlib çatmayıb, Nazvanov ona görə bu çalışır evdə, zahirdə tapdığını burada da tapsın, uyğunlaşdırsın və hesab edir ki, bunu tapsa, deməli, hər şey onda yaxşı olacaq. Hər şeydən əvvəl mənim üçün yeni olan, əhatə edən şəraitə alışmaq lazım idi. Buna görə, bax bunu burada o özü də etiraf edir. Buna görə mən avansena yaxınlaşdım
və səhnə çərçivəsinin məşum qara ağzına baxmağa başladım ki, ona öyrəşim və tamaşa salonuna meyil göstərməkdən xilas olum. Yenə də biz görürük ki, sizlə burada Nazvanov öz xilasını zahiri tapıntılarda görür. Lakin boşluğu görməməyə nə qədər səy edirdimsə, bir o qədər çox onu düşünürdüm və bir o qədər oraya məşum qaranlığa, portalın o tayına meylim güclənirdi. Bu zaman mənim yanımdan keçən fəhlə mıxı yerə dağıtdı. Bu çox vacib bir deməli vəziyyəti Stanislavski burada qeyd edir. Deməli, bu çalışır, Nazmanov çalışır, alışsın bu qara portala, bu deməli səhnəyə və birdən-birə sadəcə iş qaydasında səhnədən fəhlə keçir və fəhlənin ya əlindən, ya cibindən, ya əlində tutduğu deməli karobkadan mıxlar dağılır. Və nə baş verir? Mən onu yığmağa kömək etməyə başladım. Yəni bu Nazvanov faktiki o axtardığından bir anlıq kənara çıxır və sadəcə həyatda olduğu kimi insana kömək etməyə çalışır. Yəni ki, adi, təbii bir hərəkət edir. Və birdən əhvalım yaxşılaşdı. Hətta böyük səhnədə özümü rahat hiss etdim. Yəni ki, o nə isə axtaranda, süni şəkildə, axtaranda zahirdə, o özünü rahat hiss etmirdi səhnədə. Ancaq adi həyatda olduğu təbii bir hərəkəti edəndə və bunun motivini çox asanlıqla duyanda, bunun səbəbini duyanda birdən-birə artıq həmin səhnədə, həmin boş qara portalın qarşısında Nazmanov özünü çox rahatça hiss etməyə başladı. Lakin mıxı yığdıq, mehriban müsahibim getdi və təzədən boşluq məni sıxdı. Yəni ki, görürsünüz, haçan ki tələbə səhnədə nə edəcəyinin təbii üsullarına əsaslandıra bildi, onun həmin hərəkətin lazım olduğunu özü üçün dərk etdi, o özünü çox asanlıqla orada və rahat hiss edir. Haçan ki o əsaslandıra bilmir, nə etdiyinin məntiqini hiss edə bilmir, hə, nə etdiyini hiss edə bilmir. Burada o başlayır hansısa zahiri məsələləri özü üçün uyğunlaşdırsın ki, onda özünü rahat etsin. Ancaq yenə də tapa bilməyəcək. Çünki rahatlıq zahirdən gəlmir, rahatlıq daxildən gəlməlidir. Sən özün hər hansı bir yerdə olursan, orada o rahatlığı daxildən hiss etməlisən. Zahirdən sən heç vaxt hiss etməyəcəksən. Bu çox vacib məsələdir ki, burada Stanislavski görürsünüz, çox dolayısı yolla buna bizə işarə edir ki, söhbət bundan gedir. Söhbət zahirdən nə isə tapmaqdan gedmir. Söhbət daxildən nə isə tapmaq gedir. Və təzədən boşluq məni sıxdı və yenidən mən onun içərisində sanki əriməyə başladım. Halbuki indicə mən özümü çox yaxşı hiss edirdim. Lakin bunun səbəbi aydındır. Mıx yığarkən mən portalın qara ağzı haqqında düşünmürdüm. Tez səhnədən çıxdım və parterdə oturdum. Bəli, deməli, o mıxı yığanda o təbiidir. Ancaq mıxı yığmayanda artıq onun səhnədə nəyə görə olması artıq onun üçün süni idi. Çünki o hiss etmirdi ki, bu burada hansısa rolda olmalıdır, həmin
o deməli obrazı özündə hiss etməlidir, həmin hərəkətlər təbii gəlməlidir o hissiyyatdan üzə və təhdəy şuurla o həmin obrazı yaşamalıdır. Onda sözsüz ki, o ətrafda olanları o sadəcə görsə də onun üçün onlar vacib olmayacaq, o bir fon olacaq. O deməli əslində isə o deməli büsbütün başqa bir vəziyyətdə yaşayacaq. Ancaq o vəziyyəti daxilən tapmayanda sözsüz ki, o qalır həmin o onu əhatə edən səhnədə və səhnədə nə etməlidir, nə cür hərəkət etməlidir, o onu tapa bilmir. Və Nazmanov deyir ki, mən səhnədən tez çıxdım və parterdə oturdum. Digər parçaların məşqi başlandı, lakin mən səhnədə nə baş verdiyini görmürdüm. Mən həyəcanla növbəmi gözləyirdim. Yəni ki, burada yenə Stanislavski bizə işarə edir ki, o yenə də öz daxili ilə işləmir. O əslində deməli həyəcanlanır və zahirdə axtarır ki, nə olacaq? İndi növbə buna gəlib çatacaq və bu nəyəcək, bu nə cür çıxacaq? Yəni ki, əslində başa düşüləndir. Yəni ki, bu birinci dəfədir, bu təzə başlayır, bu hələ dilitantdır, bu hələ peşənin sirlərini bilmir, peşənin nəzəriyyəsini bilmir. Bu təbiidir burada. Yəni ki, qüsur əslində, yəni bu qüsur sayılmır. Bu təbiidir ki, hər bir bu vəziyyətdə olan təzə başlayan tələbə yəni ki, özünü bu cür hiss edəcək. Ancaq sözsüz ki, peşəkarlıq baxımından bu cür vəziyyət qüsurludur və sözsüz ki, peşəkarlığa can atan tələbə zaman-zaman və yaxşı olar ki, tez bir zaman, yəni ki, müəllimin ona verəcəyi nəzəri bilikləri mənimsəyərək artıq bu vəziyyətdən kənarlaşa bilsin. Və yorucu gözləmənin yaxşı tərəf. Yəni ki, söhbət nədən gedir? Söhbət ondan gedir ki, orada oturub öz aləmi ilə işləməkdənsə, yəni ki, həmin vəziyyəti özü üçün müəyyənləşdirməkdənsə, həmin öz daxilində olan egonu yavaş-yavaş yaşadıb onunla yaşamaqdansa, Nazmanov tələbə sadəcə öz növbəsini gözləyir və ancaq buna yaşayır. Həyəcanla ki, nə olacaq? Yorucu gözləmənin yaxşı tərəfi də vardır. Bu cür gözləmə adamı elə vəziyyətə gətirib çıxarır ki, bu zaman qorxduğun şeyin tez gəlməyini və sonra da tez keçib getməyini istəyirsən. Və bu da qeyri-peşəkarlıqdır. Bu his qeyri-peşəkarlıqdır. Çünki peşəkar əksinə, peşəkar ləzzət alır, zövq alır yaradıcılığından və nə qədər çox, deməli, həmin yaradıcı bu havanı, yaradıcı prosesini yaşasa, ondan uzaqlaşmaq istəmir. Ancaq naşı, dilitant, sözsüz ki, istəyir tez artıq gəlsin, keçsin, canı qutarsın bu həyəcanlardan və sakitləşsin. Sözsüz ki, belə bir əhval ruhiyyə ilə yaradıcılıqdan danışmaq mümkün deyil. Bu cür gözləmə adamı elə vəziyyətə gətirib çıxarır ki, bu zaman qorxduğun şeyin tez gəlməyini və sonra da tez keçib getməyini istəyirsən. Bugün belə bir vəziyyəti yaşamaq mənə nəsib oldu. Nəhayət növbə mənim parçama çatanda və mən səhnəyə çıxanda orada artıq teatr pavilyonlarının ayrı-ayrı divarlarından, kulislərdən, dirəklərdən və sayərdən quraşdırılmış dekorasiya vardı. Bəzi hissələri tərsinə çevirmişdilər. Mebel də yığma idi. Buna baxmayaraq işıq salındıqda səhnənin ümumi görünüşünü xoşa gələn idi və bizim üçün hazırlanmış Otello otağı rahat idi. Təsəvvürümü gücləndirmiş olsaydım, çox güman bu şəraitə mənim otağımı xatırladan bir şey
görə bilərdim. Deməli, lakin pərdə açılıb tamaşa salonu görünən kimi mən bütünlüklə onun təsiri altına düşdüm. Yenə həmin qorxu Nazvanovda yaranır və ona görə də təzədən həmin o gərginliyə və gələcəkdə biz keçəcəyik bunu əzəllərin boşalması məsələsinə. Burada isə həmin vəziyyətdə sözsüz ki, həmin vəziyyəti yaşayan dilitant tələbə bütün əzəlləri onun gərginləşir və o sanki donur və artıq onun nə beyni işləyə bilir, nə hissiyatı işləyə bilir, o sanki belə kritik vəziyyətdə donub, stres vəziyyətdə donub qalır. Əlavə olaraq məndə yeni gözlənilməz bir duyğu yarandı, yazır Nazvanov. Məsələ ondadır ki, dekorasiya və tavan arxada, böyük aryer seni, yuxarıda böyük qaranlıq boşluğu, yan tərəflərdə səhnəyə yanaşı olan otaqları və dekorasiya anbarlarını aktyordan gizlədir. Belə təcrid olunma əlbəttə xoşdur, lakin orası pistir ki, bu zaman pavilyon aktyorun bütün diqqətini tamaşa salonuna sövq edir, edən reflektor rolunu oynayır. Yəni ki, arxa deməli və deməli yan tərəflər bağlı olsa da sanki dekorasiyalar, ancaq qabaq hissə boş olduğuna görə artıq bu vəziyyətdə bütün aktyorun, yəni ki, dilitant aktyorun bütün diqqəti deməli yönəlir məhz həmin boş olan qara portal şəklində olan salona və bu musiqi estradası tərəfindən balıq qulağı vasitəsilə orkestrin səsini dinləyicilərə tərəf inikasına bənzəyir. Daha bir yenilik. Qorxudan məndə baxanları, onlar Allah göstərməsin, darıxmasın deyə əyləndirmək ehtiyacı yarandı. Və bax, bu məsələ də Stanislavski bunu diqqətə gətirir, bizim diqqətimizə gətirir ki, bax, əslində biz çox vaxt bunun şahidi oluruq. Təkcə tələbə deməli səhnələrində yox, həmçinin peşəkar səhnələrində də biz görürük ki, aktyorlar deməli yaşamaqdansa əyləndirməyə çalışırlar və əslində bu əyləndirmə məsələ dilitantizmin bir xüsusiyyətidir. Bu məni əsəbiləşdirir. Gördüyüm işi və dediyim sözləri dərk etməyə mane olurdu. Bu da təbiidir. Yəni ki, Nazvanov bunu anlayır ki, bir tərəfdən həmin o salonun qara portalı onu sanki özündən asılı olaraq məcbur edir, salonda sanki əyləşənləri əyləndirməyə, digər tərəfdən isə bu əyləndirmə ehtiyacı deməli onu əsəbləşdirir və gördüyü işi və dediyi sözləri dərk etməyə mane olur və bu da təbiidir. Bununla yanaşı artıq bir çox dəfə təkrarlanmış mətnin tələffüzü, adət halını almış hərəkətlər fikri və hissləri qabaqlayırdı. Və bu da çox maraqlı məsələdir ki, yəni ki, burada harmoniya yoxdur. Yəni ki, hərəkətlərin, dediklərinin daxili hisslərə, fikirlərlə harmoniyası yoxdur. Və yaxşı ki, Nazvanov bunu dərk edir, başa düşür. Tələsiklik, cəld danışıq meydana çıxdı. Və bunu da biz çox vaxt görürük. Yəni ki, bu da dilitantizmin yəni ki, bariz xüsusiyyətidir ki, qeyri-peşəkar olan kəs, istər aktyor olsun, istər yazıcı olsun, istər rejissor və digər,
o çalışır texniki vasitələrlə nə isə ört bastırılsın, tələssin. Yəni ki, sözsüz ki, peşəkar da yaradanda o cəld nə isə edir. Ancaq o cəldlik daxildən gəlir. O bütün texniki əməllər onun daxili ilə harmoniya təşkil edir. Burada isə artıq dilitant, misal üçün, sanki onun deməli hərəkətləri, onun dedikləri, sanki o texniki aparatlar ondan asılı deyil. Onlar sanki öz həyatı ilə yaşayır, o isə deməli fikirləri ilə, duyğuları ilə ayrı bir həyat yaşayır. Burada artıq qarmoniya yoxdur. Və bu əslində dilitantizmin, dilitant insanın yəni ki göstəricisidir. Deməli həmin tələssüklik etdiyim hərəkətlərə və jestlərə də sirayət etdi. Mən mətni elə sürətlə deyirdim ki, nəfəsim kəsilsə belə tempi dəyişə bilmirdim. Hətta rolun xoşuma gələn yerləri belə qatar yolunda teleqraf dirəkləri kimi birdən görünüb yox olurdu. Azacıq duruxsaydım fəlakət baş verərdi. Mən dəfələrlə yalvarıcı nəzərlə suflora baxdım, lakin o kefini pozmadan ciddi cəhdlə saatını qururdu. Şübhə yox ki, keçən dəfəkinin heyfini alırdı. Növbəti bənd, 8-ci gün, baş məşq. Artıq gördüyünüz kimi 8-ci gün artıq general repetisiya, yəni ki, baş məşq kimi deməli Stanislavski Tartsovun bələdiyyədə simasında bunu tələbələrinə deməli deyir və tələb edir. Nazmanov yazır, mən teatra baş məşqə həmişəkindən daha tez gəldim. Çünki qrimin və kostyumun qayğısına qalmalı idim. Mən çox yaxşı geyimə otağı, mənə çox yaxşı geyimə otağı verdilər və Şeylokdakı Marakeş şahzadəsinin muzeydəki şərq xələtini hazırladılar. Bütün bunlar məni yaxşı oynamağa vadar etdi. Mən qrim stolu arxasında oturdum. Onun üstünə bir neçə parik, tüklər, hər cür qrim ləvazimatı qoyulmuşdu. Nədən başlamalı? Mən fırçalardan birini qəhvəyi rəngə çəkməyə çalışdım. Lakin rəng elə qurumuşdu ki, çətinliklə nazik laya buladım. O da dəridə heç bir iz qoymurdu. Fırçanı tuş qələmi ilə əvəz etdim. Həmin nəticə, barmağımı rəngə sürtüb üzümə çəkməyə başladım. Bu dəfə üzümü yüngülcə rəngləyə bildim. Bunu başqa rənglərlə də təcrübədən keçirtdim, lakin onlardan yalnız biri, göy rəng yaxşı yaxılırdı. Amma göy rəng axı mavrın qrimi üçün lazım deyildi. Yanağıma lak sürtüb çik tük dəstəsini üzümə yapışdırmağa çalışdım. Lak üzümü göynədirdi, türklər isə vız dururdu. Pariklərin dal qabağını ayırt etməmiş. Gəx bu, gəx o biri pariki, gəx da üçüncüsünü başıma keçirib baxırdım. Qriblənməmiş üzdə hər üç parikin parikliyi aydın seçilirdi. Çətinliklə üzümə yaxdığım cüzi qrimi yub təmizləmək istəyirdim. Ancaq necə təmizləyim? Bu zaman eynəkli və ax xalatlı, vız bığlı və uzun espanyolkalı, hündür boylu arıq bir adam otağıma girdi. Bu dırnaq içərisində Don Kixot iki qat əyilib qısa sorğu sualdan sonra üzümü düzəltməyə başladı. Yəni söhbət qrimordan gedir ki, Nazvanov özü qrim etmək istəyirdi. Ancaq bu qrimin nə cür etməyini bilmədən sözsüz ki, heç nə düzəldə bilmədi. Lakin bu vəziyyətdə qrimor daxil olur. Soruşur hansı rolda çıxış edəcək və s. və s. və başlayır öz işini. O, yaxdığım qrimi vazilinlə tez təmizlədi və əvvəlcə fırçanı yağlayıb
Üzümə təzədən rəng çəkməyə başladı. Yağlı dəriyə rəng asanlıqla və rahat yaxılırdı. Sonra Don Kixot dırnaq içərisində üzümə mavrın rənginə uyğun olan qaraya çalan bir rəng çəkdi. Lakin mənim əvvəlcə şokoladdan düzəltdiyim daha tünd rəngə heyfim gəlirdi. Onda gözümün ağı və dişlərim daha çox parıldayırdı. Qrimi qurtarıb kostyumu geyəndə sonra özümə güzgüyə baxanda Don Kixotun məharətinə heyrət edir. Yəni Don Kixot söhbət dırnaq içərisində Nazvanov Don Kixot adı ilə həmin qrimiori adlandırır. Çünki Don Kixota oxşayır. Məharətinə zahirən Don Kixot oxşayır. Məharətinə həmin o qrimiorun məharətinə heyrət etdim və öz-özümdən xoşum gəldi. Bədənin kölə kötürlüyü xələtin qatları altında itdiyi, mənim hazırladığım vəhşi adama xas hərəkətlər ümumi görkəmimə uyğun gəldi. Şusto və digər şagirdlər otağa daxil oldular. Zahiri görkəmim onları da heyrətə saldı. Onlar onu zərrə qədər də paxıllıq etmədən bir səslə tərifləyirdilər. Bu məni ürəkləndirdi və əvvəlki inamımı özümə qaytardı. Səhnədə mebelin qeyri-adi düzülüşü məni təəccübləndirdi. Kreslolardan bir qeyri-təbii olaraq divarın yanından götürülüb təxminən səhnənin ortasına stol suflör köşkünün lap yanına sanki tamaşaçının daha yaxşı görməsi üçün avansenə ən görünən yerə qoyulmuşdular. Həyəcandan səhnədə gəzişməyə başladım və hər dəqiqə ayağım paltarın ətəklərinə ilişir. Qılıncım mebelə və dekorasiyanın tinlərinə dəyirdi. Lakin bu vəziyyətim rolun sözlərinin mexaniki, burada qeyd etmək lazım, məhz mexaniki çənənləmələrinə və səhnədə aramsız hərəkət etməyimə mani olmurdu. Yenə də burada biz bunu qeyd edirik ki, faktiki sadəcə olaraq Nazvanov evdə tapdığı həmin mezansanları, hərəkətləri və yadda saxladığı sözləri texniki üsullarla burada göstərir. Və yəni ki, o göstərmə, o hərəkətlər və o deyilən sözlər faktiki ondan sanki aslı deyil. Sanki bir model onun beynində var və o model özü-özündə işləyir. Bunun deməli nə hissiyatı, nə daxili düşüncələrindən asılı olmaraq. Mənə elə gəlir ki, oynadığım parçanı gücbala ilə axıra çatdıra biləcəyəm. Lakin rolun kulminasiya anına çatanda birdən-birə ağlıma belə bir fikir gəldi. İndi donub qalacağım. Yəni, əslində bu zahirən sözləri deyir, hərəkət edir, ancaq fikri büsbütün başqa yerdədir. Hissiyatı büsbütün başqa yerdədir. O qorxu hissi keçirir. Və fikri də ondadır ki, deməli, donub qalacağım ya donub qalmayacağım. Yəni ki, faktiki o dediyini, hərəkət etdiyini yaşamır. O sadəcə sanki bir özündə, içərisində bir mexanizmi işə salıb, açarı qurub, işə salıb o mexanizmi. O mexanizm ondan asılı olmaraq işləyir. O isə daxilin hissiyatı, yəni ki, qorxu hissini yaşayır ki, dayanacağım ya dayanacağım. Fikri də məhz onunla bağlıdır ki, dayanacağım ya dayanmayacağım. Canıma vəlvələ düşdü və mən özümü itirmiş halda sustum, gözümün qabağında ağ rəngli boş dairələr fırlanırdı. Özümü də bilmirəm nə və necə məni yenidən avtomatikliyə qaytardı. Hansı ki, bu dəfə də məni məhv olmaqdan qurtardı. Yəni ki, burada özü də, Nəzvan özü də etiraf edir ki, faktiki o avtomatik idi. Yəni ki, burada əslində yaradıcılıq yox idi. Bu sadəcə avtomatik şəkildə nə isə deyir, nə isə deməli, hansı hərəkətlər edir. Ancaq o daxildən gəlmir, onu yaşamır. Və faktiki olaraq burada yaradıcılıqdan söhbət gedə bilməz. Bu sadəcə nə isə göstərir. Və salam. Bundan sonra ümidim tamam qırıldı. Fikrimdən yalnız bir şey keçirdi. Tez qurtarmaq, qrimi silmək və teatrdan qaçmaq.
Və bu da artıq dediyimiz kimi həmin dilitantın bu vəziyyətdə keçirdiyi, yaşadığı hisslərdir. Növbəti 12-ci bənd. Evdə müvəffəqiyyətsizliyin yaşanması. Nazmanov yazır, budur, mən evdəyəm, təkəm, lakin demə, indi mənim üçün ən qorxulu kompanyonum elə mən özümə. Özümü son dərəcə pis hiss edirdim. Qonaq getmək istəyirdim. Fikrim dağılsın, lakin getmədim. Mənə elə gəlirdi ki, rüsvayçılığımı artıq hamı bilir və məni barmaqla göstərirlər. Xoşbəxtlikdən mehriban, həssas Puşkin gəldi. O məni tamaşaçıların arasında gördüyündən Salyer rolunu necə oynadığı haqqında fikrimi bilmək istəyirdi. Lakin mən ona heç bir şey deyə bilmədim. Çünki oyununa kulis arxasından baxsam da, həyəcandan və öz çıxışımı gözlədiyimdən səhnədə heç nə görməmişdim. Öz haqqımda heç bir şey soruşmadım. Tənqiddən qorxurdum. Belə tənqid özümə olan azacıq inamımı da məhv edə bilərdi. Puşkin Şekspirin piyesi və Otello rolu haqqında çox yaxşı sözlər dedi. Lakin o, rol qarşısında elə tələblər irəli sürür ki, mən onlara cavab verə bilmirəm. Və bu da vacibdir ki, Stanislavski göstərir ki, bax, Puşkin də tələbədir, deməli, Nazmanov da tələbədir. Lakin müəyyən məsələdə Puşkin Nazmanovdan qabaqdadır. Çünki o, Şekspirin piyesini, Otello rolunu dərindən çalışır, öyrənsin, dərindən onu dərk etsin, hiss etsin. Və misal üçün Nazmanov o vəziyyətə hazır deyil. Ona görə də o Puşkinin düşündüyünü, hiss etdiyini düşünməyib, hiss etməyib. Ona görə onun Puşkinin irəli sürdüyü tələblərə o heç cür cavab verə bilmir. Nazmanov yazır Puşkin haqqında. O Dezdemona'da gözəl maska altında müthiş, əxlaqsız bir qadının gizləndiyinə inanan Mavrın yaşadığı kədər, heyrət, keçirdiyi sarsıntı haqqında çox yaxşı danışırdı. Yəni ki, Puşkin Nazmanovdan fərqli olaraq çalışır, mahiyyəti, bu vəziyyətin mahiyyətini açsın və deməli, Otello'nun psixologiyasını açsın ki, o həmin vəziyyətdə, misal üçün, deməli, Dezdemona haqqında deyilən yalana inanaraq artıq nə cür Dezdemona ayrı cür başlayır görməyə və bunu gördükdə özündə hansı hissləri yaşayır? Yəni ki, həmin vəziyyətdə Otello'nun psixologiyası nə cür dəyişir? Bax, Puşkin bunu çalışır dərk etsin, bunu hiss etsin. Ancaq bunları hamısı Nazmanov üçün yaddır. Çünki bu həmin Puşkinin etdiyini Nazmanov bu vaxtacan etməyib. Və onun üçün bu sanki bir açılışdır, bu yenilikdir. Puşkin Dezdemona'nı Otello'nun gözlərində daha dəhşətlidir. Bu vəziyyət, yəni ki, Puşkinin göstərdiyi bu vəziyyət Dezdemona'nın Otello'nun gözlərində daha dəhşətlidir. Yəni ki, bax, Otello həqiqətən, yəni ki, misilsiz qədər sevdiyi Dezdemona'nın, deməli, xəyanətinə, olmayan xəyanətinə inandıqda artıq o Dezdemona onun gözün qarşısında, onun hisslərin qarşısında iblisə çevrilir, bir şeytana çevrilir. Yəni ki, ən çirkin bir deməli, insana çevrilir ki, bunu dərk etmək lazımdır ki, Otello'nun hərəkətlərini, onun dediklərini başa düşəsən. Nazmanov bunu etməyir. Puşkin isə artıq bu cür yanaşır. Şekspirin piyesinə də, Otello roluna da. Ona görə o bir örnəkdir. Yəni ki, Stanislavski burada o Puşkini bu vəziyyətdə məhz ona görə çıxardır, həmin o gətirir həmin vəziyyətə ki, göstərsin ki, bunların fərqi nədir və əslində Nazmanov nə cür işləməli idi.
Və Nəzvanov yazır, dostum gedəndən sonra mən rolun bəzi yerlərini Puşkinin izah etdiyi kimi oynamağa çalışdım və gözlərim yaşardı. O dərəcədə mənim mavra yazdığım gəldi. Artıq burada həmin o Puşkinin göstərdiyi yolla Nəzvanov gedəndə artıq o yalnız indi başlayır Otello'nı azacıq da olsa yavaş-yavaş hiss etməyə. Və həmin rola, həmin Otello'nun yaşadığı hisslərə, vəziyyətlərə yanaşmağa başlayır. Növbəti bənd, 13-cü bənd, 9-cu gün nümayiş tamaşası. Bugün gündüz nümayiş tamaşası keçirəcəyik. Mənə hər şey qabaqcadan məlumdur. Mən teatra necə gələcəyim, oturub necə qrim edəcəyim, dırnaq içərisində Don Quixote, həmin qrimiyor necə içəri girəcək və iki qat əyiləcək. Lakin əgər hətta mən qrimdə özümə xoş gəlsəm və oynamaq istəsəm, fərqi yoxdur. Bundan heç bir şey çıxmaz. Məndə hər şey böyük eytinasızlıq hissi var idi. Hər şey böyük eytinasızlıq hissi var idi. Lakin bu cür vəziyyət yalnız öz geyinmə otağıma girənə qədər davam etdi. Bu an ürəyim elə döyündü ki, çətinliklə nəfəs aldım. Ürəyim bulandı və kəskin zəiflik hiss etdim. Mənə elə gəldi ki, xəstələnirəm. Çox yaxşı, ilk uğursuz çıxışı xəstələməyimlə doldurmaq olar. Səhnədə məni hər şeydən qabaq qeyri-adi, təntənəli sükut və qayda qanun karıxdırdı. Qaranlıq kulis arxasından rampanın, sofitlərin, fənərlərin gür işığına çıxdıqda isə mən mat qaldım və gözlərim qamaşdı. İşıq o qədər güclü idi ki, mənimlə tamaşa salonu arasında sanki işıq pərdəsi əmələ gəlmişdi. Özümü tamaşaçılardan mühafizə olunmuş hiss etdim və azad nəfəs aldım. Lakin gözlərim tezliklə rampaya öyrəşdi və o zaman tamaşa salonunun qaranlığı daha da qorxunç, tamaşaçı cəzbi isə daha da güclü oldu. Mənə elə gəldi ki, teatr tamaşaçılarla doludur və minlərlə göz və binokl yalnız mənə baxır. Onlar sanki mənim bütün varlığımı görürdülər. Mən özümü bu min nəfərli cəmaatın köləsi hiss edirdim və qulluq göstərən prinsipsiz, hər cür güzəştə hazır olan bir adama çevrildim. İstəyirdim bütün varlığımı üzə çıxardam, yaltaqlıq edəm, cəmaata olanımdan və bacardığımdan daha artığını verəm. Lakin daxilim təsəvvür olunmayan dərəcədə boş idi. Yəni ki, həmin o biz bayaq dediyimiz həmin hissləri bu yenə də Nəzvanov burada yenə də başlayır hiss etməyə. Yəni ki, yenə də daxildən Otello'nu dramaturgun təklif etdiyi vəziyyəti və özünün deməli tapdığı mizansını daxilən hiss etməyə yəni yetişməyib Nəzvanov. O yenə də yalnız texniki baxımdan baxır ətrafına və deməli o ətrafından sanki ilham gözləyir və bunu takmayanda çalışır ətrafdakılar xoş olsun, onları əyləndirsin. Lakin əyləndirmək üçün də daxildə nəsə var. Burada olmalıdır. Burada isə Nəzvanov deyir ki, lakin daxilim təsəvvür olunmayan dərəcədə boş idi. Və yenə də sözsüz ki, qorxu hissi və o əzələ gərginliyi onu sanki dondurulmuş vəziyyətə gətirib çıxarır. Zorla hiss oyatmaq üçün göstərdiyim hədsiz ciddi cəhd mümkün olmayan şeyi yerinə yetirə bilməkdən irəli gələn acizlik nəticəsində bütün bədənimdə qıç olmağa qədər çatan gərginlik yarandı. Bu isə üzümü, əllərimi, bütün bədənimi buxovlayır, hərəkətlərimi, yerişimi iflicə uğradırdı.
Bütün qüvvəm bu mənasız, faydasız gərginliyə sərf olunurdu. Ağaca dönən bədənimə və hissimə qışqırıq dərəcəsinə çatdırdığım səsimlə kömək etməyə məcbur oldum. Lakin burada da lüzumsuz gərginlik öz işini gördü. Boğazım qurudu, nəfəsim ağırlaşdı, səsim son, yüksək tonuna oturdu, onu aradan artıq endirə bilmədim. Nəticədə səsim batdı. Zahiri hərəkəti və oyunu gücləndirməli oldum. Mən əllərimi, ayaqlarımı və çənənləməyimi artıq dayandıra bilmirdim. Bu da ümumi gərginliyi şiddətləndirirdi. Dediyim hər sözə, elədiyim və oradaca öz-özümə tənqid etdiyim hər bir hərəkətə görə xəcalət çəkirdim. Mən, yəni ki, burada görürsünüz, Nazvan deyir ki, oradaca özüm-özümü tənqid edirəm. Yəni ki, əslində biz sonradan biləcəyik ki, əslində yaradan, materialı yaradan, bu yaradıcılığın ikinci mərhələsində bu material yaranır. Birinci mərhələsində hazırlıq mərhələsi gedir və hazırlıq mərhələsində, bəli, aparıcı biz artıq dedik ki, şuurdur. Şuur oxuyur, şuur materialı tapır, araşdırır, təhlil edir, sintez edir, vəziyyətləri tapır, hissiyatları özündə tapır, egonu tapır və başlayır yavaş-yavaş öz intuisiyasını, öz psixologiyanı işə salır. Aparıcı hazırlıq mərhələsində aparıcı şuurdur. Lakin materialın yaradılmasında, yəni ki, bu artıq yaradılığın ikinci mərhələsidir. Bax, bu ikinci mərhələdə, materialın yaradılması mərhələsində artıq şuur keçir önə və şuur olacaq nəzarətçi. Aparıcı isə intuisiyadır, aparıcı isə psixologiyadır, aparıcı isə hisslərdir. Ancaq burada dilitant səviyyəsində hələ ki qalan Nazvanovun biz gördüyümüz kimi şuuri nəzarətçi deyil. Şuuri əslində deməli baş rollardan birini oynayır bunun daxilində. Və ona görə də bu çox kəskin surətdə bunu tənqid edir və əslində hələ əsas da səs həmin tənqidi səsdir bunun beynində, bunun daxilində səslənən. Və bu səs onu yenə də həmin onun deməli əzəllərini dondurur, onun iradəsini dondurur, onu xəcalət çəkməyə vadar edir. Nazvan yazır, mən qızarır, ayaq, əl, barmaqlarımı yığır və var gücümlə özümü kreslonun söykənəcəyinə sıxırdım. Acizlikdən və pərtlikdən birdən-birə hirsləndim. Bax, bu vacib andır, çox vacib andır ki, bu vaxtacan Nazmanov sanki öz hissiyatı ilə yaşamırdı. Ancaq onun yaşadığı bu vəziyyət onu gətirib çıxartdı ki, artıq onun emosiyaları başladı yaşamaq. O deyir, acizlikdən və pərtlikdən birdən-birdə hissləndim. Özüm hissləndim. Öz daxilim hissləndi. Özüm də bilmirəm kimin əlindən, özümün, yoxsa tamaşaçıların, bununla birlikdə bir neçə dəqiqəliyə hiss etdim ki, əhatə olunduğum şeylərdən müstəqiləm. Buna görə də azğıncasına cəsarətləndim. Yəni ki, həmin vəziyyətdə, yəni material yaradılışı vəziyyətindəki müəllif, yəni ki, burada söhbət aktyordan gedir, müəllif başlayır öz həyatı ilə yaşamağa. Düzdür, söhbət o dominant egonun həyatı ilə yox. Həmin, deməli, yaşayacağı, deməli, o obrazın hissləri ilə başlayır, deməli, nə deyəcəyik, aşıqqa, aslında
söhbət nədən gedir? Ki bundan əvvəl Nazvanov yenə təkrarlayır ki, öz deməli faktiki hətta dominant hissləri ilə yaşamırdı. O sanki dominantdan çəkilib lakin yaşamalı olacağı misal Otello egosuna gəlib çatmayıb və o hardasa ortadadır. Nə özüdür, nə özü həmin Nazvanovdur, nə də özü həmin Otello-dur. O hardasa aradadır. Və arada olanda deməli onun hissləri faktiki burada aparıcı rol oynamır. Nə dominant hissləri, nə də Otello hissləri. Bu və ona görə də bunun əsas rol oynadığı burada şuurdur. Və sözsüz ki, şuur aparıcı olduqda bu heç cür materialı yarada bilməyəcək. Bu sanki yenə də həmin deməli hazırlıq mərhələsindədir. Ancaq burada artıq material yaratmaq lazımdır. Və burada hansı vəziyyətə gəlib çıxır Nazvanov? Nazvanov öz-özünə hirslənir və sanki qayıdır həmin dominant hissiyatına və dominant hissiyatını yaşayaraq, yəni özünə hirslənərək, o eyni zamanda nə baş verir? O özünü yaşayanda, yəni ki, dominant egosunu yaşayanda artıq özünü təbii hiss etməyə başlayır. Və artıq deyir ki, əhatə olunduğum şeylərdən gördüm ki, hiss etdim ki, əhatə olunduğum şeylərdən müstəqiləm. Buna yenə təkrarlayım, o hələ Otello egosunu yaşamır. O sadəcə özünü yaşadı. Özünü yaşayanda nə cür ki biz oxuyurduq səhnədə nə cür ki o təbii həyatda olduğu kimi başladı. Deməli yerə düşən mıxları yığdı, kömək etdi. O çox gözəl özünü hiss edirdi. Bax burada da həmin o özü idi. O dominant egosunu orada yaşadı təbii üsulla. Və burada da o təbii üsulla öz dominant egosunu yaşamağa başlayanda artıq özünü rahat hiss etdi. Əhatə yazır, əhatə olunduğum şeylərdən hiss etdim ki, müstəqiləm. Buna görə də azğıncasına cəsarətləndim. Və məşhur qan lazımdır, Yaqo, qan sözlərini iradəmdən aslı olmayaraq ağzımdan püskürdüm. Yəni ki, burada nə baş verir? Burada faktiki olaraq həmin onun, deməli, Nazvanovun yaşadığı, dominant egonun yaşadığı vəziyyət tamamilə həmin vəziyyətdə, Otello'nun həmin vəziyyətinə tam uyğun gəlir. Yəni ki, Otello da həmin vəziyyətdə öz-özünə bu dərəcədə hirslənir. Bu dərəcədə hissləri, emosiyaları, hissləri yaşayır ki, həmin də vəziyyətdə Nazvanov, yəni burada faktiki Nazvanovun dominant egosunun hissləri Nazvanovun yaşayacağı Nazvanov bərabərdir Otello egosunun hisslərinə bərabər olur. Ona görə də burada çox təbii, faktiki sanki Otello'nun yaşadığını o sanki yaşayabilir və məşhur qan lazımdır Yaqo. Qan sözlərini Nazvanov deyir, iradəmdən aslı olmayaraq ağzımdan püskürdü. Bu əzabından hiddətlənən adamın bağırtısı idi. Yəni ki, eyni ilə Nazvanovun özünün, dominant egosunun əzabından hiddətlənən adamın bağırtısı idi və eyni ilə Nazvanov bərabərdir Otello egosunun əzabından, yəni Otello'nun əzabından hiddətlənən adamın bağırtısı idi. Və bunlar üst-üstə düşür, xoşbaxtlıqdan. Ona görə də sonradan biz biləcəyik ki, həmin anı Tartsov qeyd edir
əsl incəsənət, yaşanma incəsənət kimi qeyd edir və s. Ancaq bunun sirri bundadır ki, həmin vəziyyətdə dominant ego eyni hissləri hiss etdi ki, onu Nazvanov Otello egosu hiss etməli idi. Bu necə oldu? Özüm də bilmirəm, yazır Nazvanov. Bəlkə mən həmin sözlərdə sadəlöv adamın təhqir olmuş qəlbini hiss etdim və ona ürəkdən yazığım gəldi. Burada Puşkinin bundan əvvəl verdiyi Otello'nun izahı daha dəqiq bir şəkildə yaddaşımda bərpa olundu və məni həyəcana gətirdi. Yəni ki, burada yəni özü də bilmədən, yəni ki, özünün o dominant egonun hirsindən o çox rahatlıqla Otello egosuna keçə bildi və burada başladı artıq yadına düşdü Puşkinin ona izah etdiyi deməli Otello'nun obrazı və başladı artıq sanki o onun üçün açıldı və artıq həmin vəziyyəti sanki o keçdi, birbaşa keçdi Otello egosunu başladı yaşamağa. Çünki artıq başa düşdü ki, Otello bu vəziyyətdə hansı vəziyyətdədir, nəyi yaşayır, nəyə görə bunu yaşayır. Ancaq bu əslində təsadüfən bu baş verir, təsadüfən. Peşəkar bunu oyatmalıdır, bunun metodologiyasını bilir və bunu oyadır və bunu yaşayır. Təbii şəkildə. Burada isə bu təbilik çox və orada o təbilik qanunudur. Burada isə təsadüfən yaranan təbilikdir. Mənə elə gəldi, yazır Nazvanov, tamaşaçı salonu bir anlığa dondu və köks ötürdü. Sanki ağacların üstündən əsən həzin meh yarpaqları xısıldatdı. Nazvanov deyir, bəyəndimi hiss edən kimi məndə elə bir enerji qaynadı ki, bilmədim onu hara yönəldim. O məni alıb aparırdı. Bilmirəm səhnənin axırını necə oynadım. Ancaq o yadımdadır ki, rampa portalın qara ağzı fikrimdən çıxdı. Hər cür qorxudan xilas oldum və səhnədə mənim üçün yeni, tanımadığım, ruhu oxşayan bir həyat yarandı. Səhnədə yaşadığım bu bir neçə dəqiqə aldığım zövqdən daha yüksək zövq görməmişdim. Hiss etdim ki, mənim başqalaşmağım Paşa Şustov təəccübləndirdi, mən onu alışdırdım və o da böyük ruh yüksəkliyi ilə oynadı. Pərdə bağlandı və s. Deməli, söhbət nədən gedir? Söhbət burada Stanislavski əslində bizə göstərir ki, bu möcüzəni göstərir. Nazvanov öz egosunun, dominant egosunun hissiyatından keçdi Otello egosunun hissiyatına. Lakin buna baxmayaraq, keçəndə, həmin Otello'nun egosunun hissiyatına keçəndə bir möcüzə yarandı və artıq sanki həmin ego büsbütün bir başqa bir vəziyyətə, həmin o Otello'nun vəziyyətinə keçdi və başladı o vəziyyətdə yaşamağa və ona görə o deyir ki, mən artıq heç nə hiss etmirdim. Yəni ki, artıq mənim üçün nə rampa var idi, nə qara portal var idi, nə qorxu var idi, nə tamaşaçı zalı var idi. Yəni ki, artıq baxmayaraq ki, o şuur nəzarətçi formasında arxada sanki durub nəzarət edir intuisiya, ancaq artıq möcüzə baş verir. O möcüzə mahiyyəti nədir? Möcüzə mahiyyəti odur ki, artıq intuisiya başlayır işləməyə və inersiyalar o intuisiya işləyir. İndi yenə də bu dilitant Nazvanov o deməli Otello'nun egosunu artıq hazırlı şəkildə cilovlaya bilməsə də, ancaq o möcüzənin təsiri elədi ki, artıq o təsiri altında Nazvanov o səhnəni axıracan oynaya bilir və sonradan biz biləcəyik ki, Nazvanov heç nə yadında deyil. Çünki o həmin vəziyyətdə sanki intuisiyanı oynayıb, intuisiyanın
yaradıb. O, deməli, hissiyatla, daxildən gələn hissiyatla yaradıb. Ona görə də onun heç nə yadında deyil. Ondan sonra nə etdi və nə cür oynadı, hansı hərəkətlər etdi, hansı sözlər etdi, onun hər şey yadından çıxmışdı. Çünki o artıq həmin o Otello egonusunun həyatı ilə sanki başladı yaşamağa. Ancaq söhbət ondan gedir ki, buna keçid çox təsadüfən oldu. Yəni ki, peşəkar əgər bunu hazırlayır, özündə yaşatdırır, o intuisiyanı oyadır, eqanı özündən çıxardır və başlayır onunla yaşamağa. Burada isə bu çox təsadüf baş verdi. Ancaq baxmayaraq ki, bu təsadüf baş verdi. Ancaq o möcüzə baş verdikdə istər-istəməz həmin yaradıcı şəxs başlayır həmin o özündə bir təsadüfün tapdığı ego ilə yaşamağa və sanki o deməli ego egonun həyatı bitdikdə o sanki yanında deyil ki o nə edirdi və sərə və sərə. Bəzən yuxuda biz bunu görürük. Yəni ki, yuxuda biz danışırıq, hərəkət edirik, sonra yuxudan dururuq və hər şey yadımızdan çıxır ki, biz yuxudan, yadımızdadır ki, biz nəsə edirdik, nəsə deyirdik, hansı simadaydı, ancaq nə edirdik, nə deyirdik və s. hər şey yadımızdan çıxır. Bax, həmin vəziyyət də burada baş verir. Nəyə görə? Çünki artıq o özündən asılı olaraq başlayır həmin ego ilə yaşamağa. Və Nazmanov deyir, yazır, pərdə bağlandı, tamaşa salonunda əl çalmağa başladılar, qəlbimdə yüngüllük və sevinç hiss etdim, o saat istedadlı olmağıma inamım möhkəmləndi, lovğalıq əmələ gəldi. Yəni ki, bu lovğalıq biz çox vaxt naşı adamlarda, həvəskarlarda görə bilirik. Qalib gəlmiş adam kimi səhnədən geyimə otağına gələndə elə bilirdim ki, hamı fərəhlə mənə baxır. Geyinib, keçinib və qastrolçular kimi özümü çəkərək mən lovğa-lovğa və indiki kimi yadımdadır, qəsdən özümü laqeyd görkəmə salaraq antrakt zamanı tamaşa salonuna girdim. Təəccüblü olsa da orada heç bir təntənəli əhval-ruhiyyə yox idi. Hətta salon doğruçu tamaşada olduğu kimi tam işıqlandırılmamışdı. Səhnədəykən mənim fikirləşdiyim 1000 nəfərlik izdiham əvəzinə parterdə cəmi 20 adam gördüm. Bəs mən kimin üçün çalışırdım? Deyə Nazvan öz-özünə müraciətli. Lakin tezliklə özümü sakitləşdirə bildim. Bugünkü tamaşaya az adam baxsa da, dedim özüm-özümə, onlar incəsənətin biliciləridir. Tartsov, Rahmanov, teatrımızın görkəmli artistləri. Bunlar idi mənə əl çalanlar. Mən onların zəif alqışını 1000 nəfərlik izdihamın gürültülü alqışlarına dəyişmərəm, deyir Nazvan öz-özünə. Parterdə Tartsov və Rahmanovun yaxşı görə biləcəyi bir yeri seçib, ora ümidlə oturdum ki, yanlarına çağırıb mənə xoş bir söz desinlər. Rampanın işığını yandırdılar, pərdə açıldı və dərhal dekorasiya söykələndirilmiş pilləkəndən şagird Malaletkova sanki aşağıya uçdu. O döşəməyə yıxıldı, çırpınmağa başladı, çığırdı. Xilas edin. Elə dəhşətli səslə çığırdı ki, məni üşütmə tutdu. Sonra o başladı nəsə deməyə. Lakin bunu elə tez deyirdi ki, heç bir şey başa düşmək olmurdu. Daha sonra rol mətnini unutduğundan sözünü birdən yarımçıq kəsdi, əlləri ilə üzünü tutub, örtüb kulis arxasına cumdu. Oradan ona ürək dirək verən təskin edici boğuq səslər eşidildi. Pərdə bağlandı, lakin onun xilas edin deyə çığırtısı hələ də qulaqlarımda səslənirdi. Budur istedad, öz-özünə deyir Nazlanım. İstedadı hiss etmək üçün onun səhnəyə çıxışı və bir kəlmə deməsi kifayətdir. Əslində, bu artıq Stanislavskinin sözləridir və artıq buradan baxmayaraq ki, sonra bəzi tələbələr yenə də deyəcək ki, Arkadi Nikolayeviç, siz
yarın ki düzgün iş görməmişdiniz bu baxış tamaşasını bizə deməli tapşırmaqda. Ancaq burada biz görürük ki, həqiqətən məqsəd bu idi ki, hər kəsin istedadı nə dərəcədə artıq işlək olması, hər kəsin istedad məcəzi mənada harada olması müəyyən edildi. Və misal üçün, birinci növbədə Nazvanov və həmin səhnədə çıxış edən Malaletkova, baxmayaraq ki, o rolun sözlərini unutdu və səhnəni yarımçıq tərk etdi, lakin artıq bir dənə onun çıxışı, bir dənə onun o həmin hisslərlə ki, o Katerinanın hisslərinə uyğun gəlirdi, o hisslərlə demək qışqırmaq, xilas edin və yıxılmaq və həmin hərəkətlər, həmin intonasiya, həmin sözlər, onların ifası yəni ki, göstərdi ki, Malaletkova da həmin istedad artıq haradasa belə üzdədir, üzə yaxındır və əsas məhsələ də həmin Tartsuva və əslində Stanislavski də bu lazım idi ki, hər bir tələbəni hazırlığını, səhnə hazırlığını, onun istedadın harada və nə dərəcədə harada işlək olması və bunlar özləri üçün müəyyənləşdirdilər. Və Nazvanov yazır, mənə elə gəldi ki, Tartsov son dərəcə həyəcanlanmışdır. Belə baxanda axı Malaletkovan elədiyini mən də elə bilmişdim deyə düşünürdüm. Bircə cümlə, qan lazımdır, Yago, qan. Kifayət etdi ki, tamaşaçılar mənim təsirim altına düşsünlər. Və burada eyni ilə Stanislavski bax, həmin əsl incəsənətin möcüzəsində göstərir ki, yalnız bu halda ki, siz yaşayırsınız, bu halda siz həmin yaşamaqla tamaşaçılarda, resipientlərdə həmin yaşamanı da oyadırsınız. Çünki əslində incəsənət onunla deməli incəsənət onunla bilinir ki, tamaşaçılarda, resipientlərdə həmin emosiyaları, həmin hissləri oyada bilir ya oyada bilmir. Bu intuitiv şəkildə baş verir. Nə cür ki intuitiv şəkildə deməli aktyorlar, yazıçılar, rejissorlar yaradır. İntuitiv şəkildə də onların yaratdığı, əgər həqiqətən o yaratma prosesində yaşama olubsa, onda həmin yaşanmanı intuitiv şəkildə resipientlə başlayır yaşamağa. Bax, əgər bu varsa, deməli incəsənət əsəri həqiqətən əsl yüksək bədii incəsənət əsəridir. Bu yoxdursa, deməli incəsənət əsəri əsl yüksək bədii incəsənət əsəri deyil. Növbəti bənd, 14-cü bənd yaşandıqlarımın dərki. Nazvanov yazır, indi bu sətirləri yazarkən mən öz gələcəyimə şübhə etmirəm. Lakin bu cür inam belə bir həqiqəti dərk etməyimə mane olmur ki, ayağıma yazdığım böyük müvəffəqiyyət əslində heç olmamışdır. Ancaq bununla belə qəlbimin dərinliyində haradasa özümə olan inamım qələbədən xəbər verir. Və burada biz ona da gəlib çıxırıq ki, əslində hər bir kəs istedadlı, istedadsız adam yoxdur. Çünki bəzi naşı qeyri-peşəkar müəllimlərdə, deməli, hələ bir nəzəriyyətçilərdə hələ bir yanaşma var ki, istedad yəni ki, seçilmədir, yəni ki, fitri istedaddır. Yəni ki, kim, çox az adamlarda bu istedad olur, obrislərində istedad olmur, obrislər istedadsız. Bu çox yanlış yanaşmadır, çox zərərli yanaşmadır. Əslində, mən artıq bu vaxtda danışmışam və bir daha təkrar edirəm ki, yəni ki, yaranan hər bir kəs, hər bir insan
əzəldən tam şəkildə istedaddır. Sadəcə o istedadı üzə çıxarmaq lazımdır və bunun birinci səbəbkarı müəllim olmalıdır. Yəni müəllim hər bir kəsdən, əgər düzdür, əgər o kəs istəmirsə, əgər o xoşu gəlmirsə bu peşədən, sözsüz ki, sən onun istedadını çıxarda bilməyəcəksən. Yox, əgər insan lap çox uzaq olsa da bu peşədən, nə qədər uzaq olsa da bu peşədən, əgər onda istək varsa və yaxud əgər ən azından o imkan verirsə ki, sən onda o istəyi oyadasan, o sənin müəllimin dediyini yerinə yetirirsə, tapşırılar yerinə yetirirsə, müəllimin dediyinə qulaq asırsa, sözsüz ki, müəllimin borcudur ki, həmin o fitri istedadı həmin kəsdə üzə çıxarsın və onun daxili səviyyəsinə gətirib çıxarsın. Çünki hər bir kəs dahidir. Sadəcə əksər insanlarda bu daxili potensialdadır. Ancaq bax o mən bundan əvvəl qeyd etdiyim 5 dənə amil ki var: genetika, valideynlər, tərbiyəçilər, müəllimlər, mikromühit və insanın özünün xasiyyəti. Bu 5 amildən ən azından bir amil, yəni ki müəllimlər həqiqətən peşəkar müəllim olsalar, onlar onların imkanı var ki, hər bir kəsdən, hər bir kəs üzərində işləyib onun daxilini üzə çıxartsınlar və onu dünya səviyyəli peşəkar səviyyəsinə çatdırsınlar. Bu mümkündür və bu cür də olmalıdır. Lakin bunun üçün sözsüz ki, həmin müəllimlər özləri peşəkar olmalıdır. Özləri dünyanın ən böyük fəlsəfəsindən xəbərli olmalıdır, ən böyük psixologiyasından xəbərli olmalıdır. Dünyanın bu bədii yaradıcılıq elmindən xəbərli olmalıdır, bunun qanunlarını bilməlidirlər və həmin bilikləri, həm fəlsəfəyə, həm psixoloji, həm deməli bədii yaradıcılıq elminin biliklərini bilərək onlar nəsə edə bilər və ən böyük nəticələrə gətirib çıxarda bilərlər öz tələbələrini. Və bir daha onu demək istəyirik ki, bu sonuncu, bu fəslin sonuncu bəndində biz nəyi görürük? Biz həmin o transformasiyanı görürük ki, dilitant və özündən narazı, özünə inamsız olan Nazvanov artıq bir dənə o anda yaşadığı o deməli həmin o Otello'nun egosunu yaşadığı bir məqama görə artıq özündə onun inamı yaranır, özünə qarşı inam yaranır və başa düşür ki, artıq bu bunun həyatıdır, bu yaradıcılıq bunun həyatıdır və artıq özünü yalnız burada görür və başa düşür ki, bu mümkündür, yəni ki, bu bunu edə bilər. Əgər bu heç olmasa bir anlıq bunu edə bilibsə, deməli artıq bu bunu edə biləcək və bu da çox vacibdir və məhz buna görə də həmin o baxış tamaşasının olması çox vacibdir. Ona görə də Stanislavski əslində dolayısıyla bu deməli metodu, pedaqoji metodu və məşq metodunu, yəni ki bütün müəllimlərə şamil edir. Yəni ki mütləq hər bir müəllim istər deməli hansı incəsənətin hansı sahəsindən asılı olmayaraq, istəyir yazıçılıq, istəyir rejissorluq, istəyir deməli aktyorluq, istəyir rəssamlıq, istəyir heykəltaraşlıq, hər bir sahədə, yəni ki müəllim ilk öncə bu cür tapşırıq verməlidir ki tələbə öz məharətini göstərsin, yəni ki öz səviyyəsini göstərsin, yəni bu peşəyə nə dərəcədə hazırlıq, hansı səviyyədə olduğunu, hazırlıq mərhələsini göstərsin ki müəllim də artıq əvvəla bir tərəfdən həmin tələbələrdə özlərinə müəyyən inam yarada bilsin, ancaq ən əsas odur ki müəllim və tələbə özü də
onun ne derecede hazırlık olduğunu, hansı seviyede olduğunu bilsin, dərk etsin. Ki bir taraftan müəllim tələbə üzerinde bilsin ki, hardan başlayıp dünya səviyyəsinə çatdırmalıdır, dünya səviyyəli peşəkar səviyyəsinə çatdırmalıdır. Və tələbə də bilməlidir ki, bunun bu hardan başlamalı və nə etməli, öz üzərində nə cür işləməlidir ki, sonda yenə də həmin o dünya səviyyəli peşəkar səviyyəsinə gəlib çata bilsin.